Sen ölmeyesin. Bu hiç yakış olmadı. Görmemiştik. Gelin heylağı da evden gelir. Adam da bunun ipiyle kuyuya döner. Siz başa düşmüşsünüz ama ben o kıza yakışılık eləmişim. Kireyaz, yakışılık eləyim. Ev dağdan sana, ev dağdan. Deyinirsən. Dur, bura gel. Bırak deyirəm sənə. Kes. Oğlum kurtardı, sen başladın. Öldürəcəksiniz məni siz. Qəsdən eləyirsən, hə? Evə davadalar salmaq üçün eləyirsən. Ne istəyirsən, Nərmin? Ne istəyirsən? Allah haqqı size yaxşılıq yaramış. Aydı orada deyinir, Tural burada deyinir. Siz başa düşmürsünüz ki, mən günahsız bir körpənin hayatını kurtarmışam. Mən sizin kimi vəhşi deyiləm. Kes sesim. Kes. Sən bu evə gələn gündən mənim üzüm qaradı. Başım aşağıdır. Neyinirsən, mal alıyorum. Deyirəm, söz deyilməsin. Heç ne demesinler sənə. Ayırmıram sən o bir uşaqlarından. Başka neyiniyim sənin için, neyiniyim? O kızdan da, uşağından da el çək. Sənin Gülsarıya canın yanır. Yox, açıq de. De ki, ana, sənə nifrət edirim. De ki, ana, səndən qisas alıram. Açıq de. Başka neyiniyim sənin için, ne istəyirsən mənə elə. Bax mənə, mənə istə, mənə öldür. Ne istəyirsən elə, ne istəyirsən de. Ama bağlarımdan işlenmez. Onlara deyim. Balalarından işim olmaz. Mən sən balalarıma dəymək istəsəydim, tamam başka şeyler eləyərdim. Sən öz kızını yaxşı tanımamsın.